Şu ayın ənində yeni yaradılan Qarabağ Qazıları Amputant Futbol Federasiyası qısa vaxt daxilində bir çox nailiyyətlərə imza də. Təşkilatın rəhbərliyi Aşiq Voğlu rəhbərliyidir. Bir neçə ay ərzində keçirdikləri görüşlər, əldə olunan nəticələr bunu deməyə əsas verir ki, futbol federasiyasına üzv olan qazıların həyatə baxışı da tamamilə dəyişib. Ən sevindirici hal bundadır ki, təşkilatın üzvləri bu yaxınlarda Türkiyədə səfərdə olub və qardaş ölkənin amator futbol komandası ilə 4-4 hesabı ilə yoldaşlıq oyunu keçirib. Elə bu məqsədlə Azərbaycan Rəqibiyyətinin baş səiradı Gülməmmədova Qəbələ Qaziləri Amator Futbol Federasiyasının nümayəndə heyəti ilə görüşdü. Görüşdə qaziləri qardaş ölkə Türkiyədə qazandıqları uğura görə təbrik edən iradə Gülməmmədova ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda döyüşlərdə fiziki sağlamlıqlarını itirmiş vətəndaşların sosial müdafiəsinin daim Prezident İlham Əliyev tərəfindən diqqətli olduğunu vurğuladı. Qarabağ müharibəsi əlillərinə göstərilən dövlət qayğısının daim artmaqda olduğunu dedi. Söhbət zamanı Qarabağ qaziləri amputat futbol federasiyasının prezidenti Rövşən Acıfoğlu səfərin təşkilinə və görüşə görə Qardaş Türkiyəyə minnətdarlığını bildirərək səfər barədə məlumat verdi. Sonra ehtiyatda olan polkov leytnant Elmar Hüseynov Qaraqazlılar adından yüksək qəbala görə Abşeron İcra Hakimiyyətinin baş sirdadı Gülməmmədovəyə minnətdarlığını ifadə etdi. Qeyd etdi ki, oyundan əvvəl Türkiyənin Gənclər və İdman Naziri Məhəmməd Məhərrəm Kasaboğlu Qaraqazlılar Amputant Futbol Federasiyasının futbolçularla görüşdü. Səfər çərçivəsində Qaraqazlılar Amputant Futbol Federasiyasının nümayəndələri və milli komandanın üzvləri Türkiyə Daxili İşlər Naziri Süleyman Soylu ilə də görüşüblər. Bu komanda üzvlərinin sevincinə səbəb olub. Sonda komanda üzvləri rayon icra hakimiyyəti tərəfindən mükafatlandırılıb. Xatırladaq ki, komanda səfər çərçivəsində Türkiyənin veteranlardan ibarət Türkiyə Silahlı Qüvələri amputad futbol komandası ilə yoldaşlıq görüşü keçirib. Oyun 4-4 hesablıq heç-heç ilə başa çatıb. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV